karantin cərmələrinin ödənilməsiylə bağlı xüsusi mexanizm tətbiq olunmayıb. Bu sözleri Baku WS açıqlamasında Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin əməkdaşı polis leytenantı Nurlan Əliyev bildirib. Onun sözlərinə görə digər cərmələrin ödənilməsi mexanizmi qanunla nə cür tənzimlənirsə, karantin cərmələrinə də proses eynidir. Misal üçün deyim ki, hər hansısa sənəd dəyişilən zaman vətəndaşın borcu olanda prosesi yerinə yetirə bilmir. Vətəndaşın dövlət borcu olanda məsələ məhkəməyə gedilərsə, həmin şəxs ölkədən çıxışa qadağa statusunu qazanır. Brilliant Dadaşovanın oğlunun 3000 manatdan çox karantin cərməsinin olduğunu xatırladaraq, ölkədən çıxmaq məsələsini bir daha gündəmə gətirdik. Nurlan Əliyev sözü gedən məsələ ilə bağlı bildirdi ki, mövzudan xəbərdar deyil. Ancaq dövlət qarşısında borcu olan vətəndaş hansısa quruma müraciət etdikdə həmin qurumun hüququ var ki, vətəndaşa ölkədən çıxmaq üçün qadağa tədbiqini qoysun. Artıq burada məsələ təkcə Daxili İşlər Nazirliyinin yox, digər adiyyatı qurumların da əlaqələndirir. Cərimə ödəməyən vətəndaşlara müxtəlif məhdudiyyətlərin tətbiq edilməsi prosesi bəzi hallarda uzun çəkən məhkəmə işinin nəticəsi olur. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zinqrovuna tıklamağınızı xahiş edirik.